Ölkəmizin qəhrəmanlıq tarixində yeni bir səhifə açmış milli qəhrəmanımız, şəhid gizir mübariz Ağakərim oğlu İbrahimovun bu gün doğum günüdür. Yaşasaydı 34 yaşı tamam olacaqdı şəhidimizin, qəhrəmanımızın doğulduğu Biləsvarın Əlavat kəndində at ocağı illərdir ki, insanların müqəddəs ziyarətgahına çevrilib. İbrahim Mübariz Ağakərimoğlu 1988-ci il fevral ayının 7-də Biləsuvarın Əliyabad kəndində anadan olub. Orta təhsilini kənd məktəbində başa vurduqdan sonra hərbi xidmətini daxili qoşunların ən saylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirir. Mübarizim mənfur düşməne qarşı qəlbində boğub saxlaya bilmədiyi intiqam hisləri 2009-cu ilin avqust ayında yenidən onu hərbiə, gizirli məktəbinə çəkib aparır. Özünün xarşi ilə cəfpə bölgəsində yerləşən hərbi hissələrin birində xidmətə başlayır. Məsc burada xidmətə başlamaq qarşısında mübarizə öz arzularını həyata keçirməyə zəmin yaradır. 2010-cu il iyun ayının 18-də gecə saat 23-radələrində gizir mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçərək işğalçı Ermənistan silahlı qüvvələrinin çox sayda əskər və zabitini məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat döyüşür. Ermənistan ordusu çox çətinliklə yalnız səhər saatlarında mübariz İbrahimovun qarşısını ala bilir. Bu gün onun mübarizənin ad günüdür. Onun doğum günü 34 yaşlıdır. Tamam olur. Və bu gün şadlıq sevinirik ki, biz torpağımızı şadlanasa dolunub. O əsrlətlə gözlədiyimiz qələbəmizə qismət oldu. Bizim qələbəmiz elə-belə -elə qələbə deyil bu əbədi qələbədir. minillik qələbədir. bizim balalarımız, körpələrimiz, nəslimiz əmin-amanlıq içində yaşaya bilər. Mübarizun oğlu boya başa çatdıq Ata evinin həyətində onun əziz xatirəsinə inşa edilən ev muzeydə ötən ilin iyul ayından qapılarını ziyarətçilərin üzünə açıb. Muzeyə daxil olarkən burada ilk olaraq qonaqları Mübariz İbrahimovun möhtəşəm büstü qarşılayır. Burada həmçinin sərgiz zalında qəhrəmanın uşaqlıq illəri ilə yanaşı, hərbi xidmət dövrünü, döyüş yolunu əks etdirən şəxsi əşyaları, yatdığı çarpayı, kitablar, fotolar, ümumilikdə qəhrəmanımıza məxsus 200-dən çox eksponat nümayiş olunur. Mübariz İbrahimov adı Azərbaycan tarixində əsin qəhrəmanlıq məktəbidir və bu günləri mənim üçün və mənim simamda bir çox ziyarətçilər üçün bu ev muzeyə ziyarət eləmək böyük bir şərəfdir. Mübariz məktəbidir. Ümumiyyətlə getdikdə mübarizinin şəhadəti uzaldığı müddətdə Azərbaycan xalqının, xüsusilə Azərbaycan gəncliyinin minnətlə Azərbaycanda yeni-yeni mübarizlər nəsli yetişdi. Vətən müharibəsi günlərində bu qəhrəmanlığın nə olduğunu Azərbaycan gəncliyi öz cəbhədə göstərdiyi qəhrəmanlıqlarla, yeni mübarizələrlə bir daha təkrarən süqut olundu bütün dünyaya. Bəli, mübarizənin 12 il əvvəl atdığı bu addım düşmənə sarsıcı zərbə vurmaqla yanaşı, yenilmaz ordumuz və xalqımızda hədsiz ruh gücşəliyi yaratdı. Azərbaycan hərbiçisinin özünə inam hissini qaytardıq. Biz bunun möhtəşəm nəticələrini 2016-cı ilin aprel döyüşlərində və nəhayət 2020-ci ilin 27 sentyabrdan başlayan 44 günlük zəfər qələbəmizlə bitən vətən müharibəsində gördük. İsmail Cəfərlil, Samir Qurbanov, Zahid Aydın oğlu biləs var.